Qulaq ağrısı orta qulağın infeksiyası xəstəliyidir. Xəstəlik əksər hallarda yuxarı tənəffüs yollarının infeksiyaları, soyuq dəymə və qripdən sonra törənir. Respirator allergiyalarda burun boşluğunda uzun müddət durğunluq yaratmaqla qulaq ağrısına səbəb ola bilir. Əziz dinləyicilər, mən bu videoda sizlərə qulaq ağrıları, səbəbləri və müalicəsi haqqında danışacağam. Lakin videoya keçməmişdən qabaq sizdən xahişim bundan ibarətdir ki, sağlamlıq üçün faydalı məlumatlar verdiyim bu cür videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. İnsan qulağı anatomik cəhətdən bir neçə şöbəyə bölünür və hər bir şöbənin özünə məxsus funksiyaları və xəstəlikləri var. Qulaq 3 hissədən ibarətdir. Xarici, orta və daxili qulaq. Bizim qulaq adlandırdığımız əslində xarici qulaqdır. Ümumilikdə qulağın müəyyən şöbəsinin iltihabı prosesi otit adlanır. Xarici qulaq əsasən dəri ilə örtüldüyündən dəriyə xas olan iltihabi proseslərə burada da rast gəlmək mümkündür. Qulağa birbaşa aid olan xəstəliklərsə daxili və orta otitlərdir. Daxili otitlərə az rast gəlinsə də çox təhlükəli xəstəlikdir. Xəstəlik əsasən sərbəst əmələ gəlmir. Daha çox orta otitin və ümumi infeksiyon xəstəliklərin ağırlaşması hesab olunur. Orta qulağın problemləri nədir? Orta otitlər daha çox yayıldığına görə otit termini işlənərkən də əksər hallarda orta qulağın iltihabı nəzərdə tutulur. Qeyd etdiyimiz kimi, orta qulaq iltihabının əmələ gəlməsi tez-tez yuxarı tənəffüs yollarında baş verən infeksiyon xəstəliklərlə əlaqədar olur. Burada da ümumi infeksiyon xəstəliklər, məsələn, kəskin respirator virus infeksiyası və immun sistemin zəifləməsi mühüm əhəmiyyət kəsb edir. Bununla yanaşı burun udlaqda baş verən hipertrofik rinit, adenoid və burun çəpərinin əyriliyi kimi patologiyalar da otitlərin əmələ gəlməsinə zəmin yaradır. Orta qulağın otiti gedişinə görə kəskin və xroniki olur. Kəskin otit eşitmə borusu da daxil olmaqla orta qulağın bütün hissələrində gedən iltihabi prosesdir. Kəskin otitdə damcı dərmanlarının bir faydası olmur. Kəskin otit 3 həftə müddətində davam edir. Xroniki otit 3 aydan uzun çəkə bilir. Xroniki qulaq ağrısı əziyyətdir. Xroniki otitdə qulağın pərdəsi əksər hallarda deşilir. Qulaqdan pis qoxulu axıntı, çirk gəlir. Eşitmə azalır və ya itir. Əlamətləri isə belədir. Xəstələrin şikayətləri qulaqda və ya qulaq ətrafına yayılan ağrılar, qulağın tutulması, eşitmənin zəifləməsi, küy, temperatur və bəzən qulaq pərdəsinin deşilməsi ilə müşahidə olunan ifrazatın və irinin gəlməsindən olur. Lakin xəstədə bu göstərilən şikayətlərin hamısı eyni zamanda müşahidə olunmaya da bilər. Müalicəsi isə belədir. Qulaqda ağrı peyda olandan 2 gün sonra azalmırsa, dərhal həkimə müraciət etmək lazımdır. Otiti öz başına müalicə etmək onun daha da ağırlaşmasına səbəb ola bilər. Odur ki, müalicə üsullarını yalnız həkim müəyyən etməlidir. Qulaq ağrısını lor həkimi müalicə edir. Qulağın müalicəsi yerli və ümumi aparılır. Yerli müalicə kimi antiseptik məhlullar, antibiotik damcılar, ağrı kəsicilər və iltihab əleyhinə hormonlar istifadə olunur. Qulağı isti saxlamaq və burun tənəffüsünü yaxşılaşdırmaq üçün tədbirlər həyata keçirilir. Ümumi şəkildə isə antibakterial terapiya və immunitetin yüksəlməsinə kömək edən vasitələrdən istifadə olunur. Bununla yanaşı burun tutulmasına səbəb olan faktorlar varsa, onlar da aradan qaldırılmalıdır. Əgər aparılan müalicə fonunda yaxşılaşma müşahidə olunmazsa, əksinə prosesin xronikləşməsi və beyindaxili ağırlaşma əlamətləri müşahidə olunarsa, irinin cərrahi yolla xaric edilməsi vacibdir. Bu xəstəliyi xalq təbabətinin bir neçə növü ilə də müalicə etmək olar. Birinci, nar vasitəsilə. Bunun üçün turş nar dənələrini əzib, şirəsini qaynatdıqdan sonra onu eyni miqdarda bal ilə qarışdırıb qulağa damcılayırlar. İkinci, sarımsaq vasitəsilə. Soyuq dəymə nəticəsində baş verən qulaq ağrısını kəsmək üçün sarımsaq şirəsini zeytun yağı ilə qaynadıb, ilıq halda qulağa damcılatmaq faydalıdır. Sarımsaq şirəsinin badam,
və çoban yastığı yağı ilə qaynadılmış qatışığı da buna yaxşı təsir edir. Üçüncü, yumurta vasitəsilə. Yumurta sarısını qulağa damcıladanda ağrı sakitləşir. İltihablı ağrıları kəsmək üçün yumurtanın ağını və sarısını gül yağı ilə qarışdırıb təpitmə kimi qulağa çəkmək çox xeyirlidir. Dördüncü, balqabaq tumu ilə. Balqabağın tumunun üzərinə zeytun yağı tökəndən sonra bir müddət gözləyib, sonra onu qulağa damcılatmaqla qulağın sulanmasının qarşısını almaq olar. Əziz dinləyicilər, bu videoda mən sizlərə qulaq ağrılarının yaranma səbəblərini və müalicəsini izah eləməyə çalışdım. Lakin sizdə bu cür qulaq ağrıları olarsa, mütləq şəkildə həkimə müraciət edin ki, bu iş üzrə mütəxəssis bu barədə araşdırmalar aparsın və doğru düzgün şəkildə diaqnoz qoysun və doğru şəkildə sizləri müalicə etsin.